hamsə sağ ol olsun deyə, amma bir gerçək də var ki, o gerçək hər an bizim həyatımızda mövcuddur. Yəni dünyasını dəyişəndən sonra bəli bir adət var da, elə adətlərimiz var ki, qanunlardan güclüdür. Biz bunu çox yaxşı bilirik. 40 gün yas mərasimi saxlayırıq və belə bir qənaət var ki, o 40 gün o insanın ruhu bizimlədir. Yəni bəlkə də bu qənaətdən doğur. Məsələn, ruhla ünsiyyətə e, yəni onun insan həyatına e, təsirinə inanırsınız, yoxsa vacib olduğuna inanırsınız? Bilirsiniz, mən hesab edirəm ki, mənim bir bu axırıncı kitabımda belə bir yeah, məsələ gəlir. var ki, Dəli, ə, mən bir dialoq deməli şahid olmuşam. Ə, mənim bir fikir dostum vardı, amma bizim fikir nəticəsində müxtəliflik yaramdı. Yəni ki, bizim fikirlərim toqquşdu. Dəli. Və ə, o insan, yəni ki, mənim tanıdığım bir insan qeyd elədi ki, ümumiyyətlə mən belə şeylərə inanmıram, o bir dünya yoxdur. Ruh söhbəti, hamsı yalan söhbətdir, bəsər və, və elə. Ümumiyyətlə mən ona sual verəndə ki, sən nə üçün buna deyirsən? O mənə cavab verdi ki, bəs gözə görünməyən bir şey yoxdursa, mənim gözüm bunu görmürsə və ya o dünya nəyi heç kim görməyibsə, o dünya necə ola bilər? Mən onda ona belə bir cavab verdim. Mən ona dedim ki, sən necə fikirləşirsən ki, sabah var, yoxsa yoxdur? O mənə dedi ki, əlbəttə var. Diyim, bəs bir sügün necə var? Dedi, bir sügün də var. Dedim, bəs 1 ildən sonra necə sən bilən həyat var, yoxsa? Dir albatta var. Sən bu suallara məniyə cavab versən. Dedim, yaxşı, əgər sabahı heç kim görməyibsə, birisi gündə keçmiş kim görməyibsə və 1 ildən sonra bu hadisələri heç kim görmüsə, sən niyəcə deyə bilərsən ki, var? Deməli, həyatda elə şeylər var ki, bizim gözümüz görmür, amma onlar mövcuddur. Mən həmişə bu sualı deyirəm ki, biz havanı uduruq bu saat. Hava 5 dəqiqəlik deyansa, bütün dünyada kainat, hamsə alam deyənər, bütün insanlar məhfil olaraq gələr. Amma biz bu gün bu havana udarkən onu görmürük. Bu gün biz e, maqnit enerjini görmürük, bu gün biz elektra dalğaları görmürük və sar və ilahır. Yəni gözə görünməz bir dünyamız var ki, bizim gözümüz o çərçivədə e, olarkən onları görmür. Və biz də bu barədə ən az ən azı danışa bilmərik, amma bizə müəyyən məlumatlar var. Bizdə məlumatlar var elə o məlumatlar ondan ibarət ki, bizim müqəddəs kitablarımızdan gəlir ki, o biri dünya var. Mən isə bilirəm ki, insanın həyatı və onun ölümü onun böyük bir həyatının bir hissəsidir. Yəni 9 ay bizim hamımız bu etapları keçmişik. 9 ay biz anamızın bətnində olmuşuq. Orda nəfəs almışuq, orada yemişük, orada qidalanmışuq. Anamızla bir yerdə həyəcanlanmışuq, həyəcanlanmışuq. Anamızla bir yerdə gülmüşük. Və orada 9 ay ərzində bizim orda o kainatda onun bətnində böyük bir həyatımız olub. Biz onu yaşamışıq. Və 9 aydan sonra biz o dünyanı tərk edib, gəlirib biz nəfəs alıb yeni bir dünyaya çıxırıq və bu dünyaya qadam qoyuruq. Və mən hesab edirəm ki, hesab edirəm ki, insanın ölümü yenə demiş ki onun böyük bir həyatının davamıdır. Və bugünkü gündə biz bu dünyadan köçərkən bizi nə gözləyir, biz ancaq təsəvvürümüzə gətirib. Bu subyektiv fikirlərdir. Siz mənimə razılaşmı vədə bilərsiz. Burada oturan insanlar da mənimə razılaşmır. Amma bu mənim subyektiv fikridir. Mən isə bilirəm ki bu dünya bir riallıq olaraq var, mövcuddur, amma digər görünmədiyimiz sahələr var ki, biz onları mütləq nəzərə almalıyıq. Mən siz deyirsiniz ki, ölüm. Mən məsəl üçün Seksen 9-uncu ildə ə, ə, atamı itirmişəm. İnanınız mənə ki, mən indiyə qədər heçə hesab etmirəm ki, o mənim yanımda deyil. Mən hətta öz kitabımda da bunu qeyd eləmişəm. Çox vaxt mən maşında gedərkən mənim həyatımda elə bir an olub ki, mən çətinliklərlə üzləşmişəm və bir məsləhətçi bir adam axtarmışam. Hı -hı. Və o vaxtı xəyalımda mənim yadıma gəlir, mən onda Fəhrə prospekti ilə gedirdim. O vaxtı məs ocira o, o prospekt Hı -hı. adlanırdı və tək düşüncələrlə gedirdim və fikirləşirdim ki, Əgər sən atam indi mənim yanında olsaydı, yəqin ki mənə kömək eləyərdi. Və bir anlıq mən fikirləşdim ki, nə edim, nə edim və belə bir qərarə gəldim ki, hesab edim ki atam yanımdadır. Və mən maşında gedərkən, baxmayaraq ki gecə idi, mən başladım atamla ünsiyyətə qurmağa. Yəni onu bir obraz kimi yaratdım və təsəvvürümə gətirdim öz məntiqimlə, öz fikirlərimlə təsəvvürümə gətirdim ki, bu səyahətdə mənə atam sağ olsaydı nə məsləhət görərdi? Və inanınuz mənə Səyyarə Xanım, mən bütün suallara cavab tapdım. Mən o çətin vəziyyətdən çıxdım və demək olar ki, o mənim yanında cisman olmadığına görə, amma ruhən o mənə yardımcı və köməkçi oldu və mən o vəziyyətdən çıxdım və mən indiyə qədər ona təşəkkürümü bildirmək istəyirəm. Mən yenə demək istəyirəm ki, insan ölümü elə bir haldır ki, o o vaxt ölür. Onu yaddan çıxardandır. Siz bayaq qeyd elədiniz mənim fəaliyyətim haqqında. Mən hesab edirəm ki, Allah rəhmət eləsin ulu öndərimizə Azərbaycan xalqının qarşısında onun çox böyük xidmətləri var. Mən bir dənə çoxdur, amma mən onu xüsus olaraq bir dənə xidmət deyir. Azərbaycanın birliyini, Azərbaycanın toxunulmazlığını, Azərbaycanın monolitliyini, Azərbaycanın çoxlu milli birliyini o qoruyub Hı -hı. saxladı, dövlətçiliyi saxladı. Hı -hı və Azərbaycan o, o qaydışı olmasaydı hödərliyimin Azərbaycan bu gün hansı vəziyyətdə olardı və biz bu gün harda və necə oturacağıqdı və sizinlə hansı səviyyədə və hansı şəraitdə söhbət edəcəyik. Bunu o, hələ biz təsəvvür edə bilmərik. Hı -hı. Amma bu günkü gündə mən hesab edirəm ki, hər bir Azərbaycanın qəlbində, ürəyində bu o. yaxınlarda biz onun anım gününü qeyd edəcəyik və o. onun ad gününü biz qeyd edəcəyik və mən hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı alınıyır mə başa düşür ki bu insanın bu халğın qarşısında, bu millətin qarşısında çox böyük, əvəz edilməz bir Hı -hı. rolu olubdur. Və bunun üçün bunu sübut etmək üçün öz yaşamımıza, öz ətrafımıza, öz dövlətimizə, öz xalqımıza, öz inkişafımıza baxıb və belə bir qənaətə gəlmək olar ki, Əlbəttə, hər şey yaxşıdır və inanırıq ki, bundan da yaxşı olacaq. Siz, biz yenə fikrin əvvəlinə qayıtmaq şərti ilə sizin kitablara qayıtmaq istəyirəm. Orda siz Yaddaş haqqında çox maraqlı fikirləriniz var. Əlbəttə biz çox yaxşı bilirik ki, Yaddaş insanın həyatının mənasıdır. Hə, İkbər? bəli. Biz ümumiyyətlə özümüzə həyatımıza yaddaşsız təsəvvür edə bilmirik. E... Düzdür, bir dəfə siz buna məni geniş açıqlamasın verdiniz. Dəyərlı tamaşaçılarımıza da o söhbət mənim nöqtə, vergül hamısı yaddımdadır. Mən hər səhər durdum, bir dəfə qəfilən sual verdi. Noruzam, mən... niyə mənsə hər səhər yuxudan oyananda bir anlıq yaddaşını itməyin təsəvvür etməliyik? Bu mənə nə verəcək? Noruzam, o qədər inanırdı ki, onu gözəl açıqlamasın verdi ki, hətta o məfikirləşməyə gərək yox, sual verməyib özüm o haqqda gəl <laughs> düşünəydi. Amma söhbət bu gün milli yaddaşdan gedir. <laughs> milli yaddaşa bir balaca ehtinasız yanaşanlar nə yazıq ki, var. Bu varları necə aradan ümumiyyətlə qaldırmaq olarmı? Bunu ümumiyyətlə necə bilirsiniz? Elmi, ədəbiyyatın, poeziyanın yəni, hansı formada təbliği və tərbiyəsi mümkündür? Mən həmişə ə, xüsusi olaraq elmə fikir verirəm. Mən isə bilirəm ki, bizim təhsilimiz inkişaf etdikcə, bizim Hı -hı. cəmiyyətimiz, bizim xalqımız, bizim millətimiz inkişaf eləyəcək hə və bizim dövlətimiz güclənəcək. Siz təsadücə gədirsiz. Bugünkü gündə bu təlatimli ölkələrə baxsaq, Biz görəcəyik ki, otala timlər hansı ölkələrdə baş verir. Harda ki təhsil aşağı səviyyədədir. Bilirsiniz, e, bax bu gün biz bu studiyada oturmuşuq və bu gün bizə e, ən xoş odur ki, e, musiqi ifa olunanda biz onları başa düşürük. Hı -hı. Çünki bizim ruhumuz oxşayır və biz burada ikimiz dialoq apararkən orada əlaşən insanlar bizi başa düşürlər. Və bunun əsasında təsir durur. Əgər bizim təhsilimiz, bizim biliklərimiz, bizim valideynlər tərəfindən bizə Aha. öyrədilən vərdişlər, yaxşı vərdişlər Aha. olmasaydı, Aha. biz bunları bilməyə, biz bunları duya bilməzdik. Və mən hesab edirəm ki, bu millilik birlik haqqında danışanda və ə, ümumiyyətlə ə, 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 milli yaddaşı yada biz bunun üzərində çalışmalıyıq. Bizim tarixçilərimiz, bizim alimlərimiz bu sayda çox böyük iş görmü. Bizim hər bir Azərbaycan vətəndaşı ə, bu ənənələri, bu tarixi yaşatmalıdır. Amma bizim düşməklərimiz var. Biz mütləq bunu nəzərə almalıyıq. Bir cəmiyyətdə yaşayırıqsa, bizim dostumuz da olmalıdır, bizim düşmənimiz də olmalıdır və dost da olmayan, düşmən də amma istəməyən qüvvələr var. Və biz nəzərə almalıyıq ki, bizim tariximizi pozmaq istəyən, bu niyyətdə olan, bu pis niyyətdə olan nəyin ki, insanlar var. Böyük bir toplumlar var, hətta böyük bir ölkələr var. Bəli. Və siz təkcə 70 il ərzində Sovet hökuməti dövründə bu milli yaddaşı pozmaq istiqamətində çox böyük işlər görürdü. Çox Hı. böyük işlər görürdü. Bizim familiyalarımız ovlarla dəyişildi. Bizim digər sahələrimiz, Hı -hı. Bizə, mənim yadımdadır, mən bir qızla tanış olmuşdum. Amma ovlarda da qalır Nəvrüz məməd. Qalır. Qalıb, qalıb. Elə mənim özümdə də qalır. Mənim özümdə də qalıbdır. Yəni ki, söhbət buna gəlir, amma məmlevlatlarımızda hamısı artıq dəyişikliklər gedibdir və bilirsiniz bunun da xüsusi bir bir temasıdır. Bu barədə danışmaq olar və yəni, bunu Alman müzakirə etmək də olar. Də hala, Amma Hı -hı. mən isə bilirəm ki biz bu sahədə çalışmalıyıq ki biz bunları nəzərə almalıyıq. Hı -hı. O qüvvələr var ki bizim milli yatağımızı pozmaq istəyirlər və biz bunun əleyhinə getməliyik. Biz bunların əksinə işləməliyik və bu 70 il ərzində mən yenə də istəyirəm ki İşləməliyik deyirsiz. Üzr istəyirəm ordular. Necə Ən birinci növbədə özümüzü inkişaf etdirməliyik. E, yəni elmə Hı -hı. yaxın olmalıyıq, təhsilimizi möhkəmmətməliyik, öz övladlarımıza yaxşı tərbiyə ver verməliyik. Həl, hər şey adi addan başlayır əlbəttə ki. Tamamilə, doktor. Hı -hı. Mən dünən e, internetdə baxdım, Jrenovskinin çıxışı Hı -hı. Rusiya Dumasında. Və o orada o çıxışında qeyd elədi ki, "Bu günkü gündə siz nə qardaş ölkə, qardaş ölkə deyilsiniz." Ukrayna da biz üçün qardaş ölkə idi. Bu gün biz bir-birimizdən düşmənilik, biz vururuq. Ermənistan bizə necə qardaş ölkə ola bilər ki? ən çox ruslar Ermənistandan qoğulubdur. Bugünkü gündə Ermənistan mono milli bir dövlətdir. Orda rus dilən bir şey yoxdur. Mən 98-ci ilin statistikasına götürüm. O vaxt biz beynəlxalq Qızıl Xarşivaya Federasiyasında beynəlxalq konfransda idik Cenevrədə. Onda mən statistikaya baxanda, orada mən gördüm ki, ermənlərin 98% ermənlər idi. Yəni ölkədə yaşayan insanların 98% ermənlidir. Bu 98-ci ilin statistikası idi. Bugünkü statistikanı mən qaldıram. 99% və yarım ermənlər yaşayır. Bilirsiniz necədir? Bu mono milli bir dövlətlər. Əgər biz Yap Yaponiya olsaydılar, ada şəklində yaşasaydılar, mən onları başa düşərdim ki, ətrafları dənizdir, okeandır. Bunların mono milli olmaq, yəni ki, artıq bunların qismətidir, həyatlarıdır. Amma bunlar ətrafında sərhədləri, sərhədlər var, ölkələr var. Necə ola bilər ki, iç 1 faizlə təşkil olmasın digər millətlər o ölkələrdə təmsil olsa. Bu onların xislətindən əmələ gəlir. Bu onların artıq bu dünyaya, bilisiniz necədir, bir şər qüvvə kimi ə, bunlar nə yapsa. Bunlar gəliblər bu dünyaya və dünyanı qarışdırmaq istəyirlər. Niyyətləri də budur. Əgər hansı bir xalqın e, niyyəti e, bu, bu dünyanı e, inkişaf etdirmədsə, onu yaşatmaqdırsa, bunların niyyəti dağıtmaqdır. Bədə, bu bir mənalıdır. Mətləb bizim həyatımız boyu, ömrümüz boyu ehtiyacımız olan çox şeylərlə yanaşı həm də bir şeylər var. Başa düşmək, başa düşülmək anlamaq, anlatmaq. Əməllə gəlir ki, bunun da kökündə durur ə, özünü dərk. Bilərsiz, özünü dərk axıra qədər mümkündürmü, yoxsa deyil? Bəlkə də siz bunun cavabını bilirsiniz, amma hər halda deyə bilərəm ki, insan özünü kimliyini dərk edəndə istinat nöqtəsi olur. Həmin bir məsələyə qayıdaq, sizin sözünüzə güvətləyirəm. Özünü başa düşmək. Bax, mən bilirsiz, bir neçə dəfə bu ə, misalı da gətirmişəm. İnsanlar var, gözləri var. Hər şeyi görürlər. Bəlkə də bizdən yaxşı görürlər. Amma kördülər. Qulaqları var. Hər şey bizdən də çox eşidirlər, amma kardılar. Nəyə görə? İki məsələ var. Və ya xod görmək istəmirlər. Bu fikirdə deyirlər. Məsəl üçün mən yadıma gəlir bir nəfərdən İsmailə də soruşdum ki, sən filan kəsi tanıyırsan? Dedi, yox tanımuram o kimdir ki. Halbuki dedim necə tanımısam, sənin qonşundur da. O bilirdi ki, mən onun adını çəkdiyin adam qonşusudur. O bilirdi ki, mən kimin haqqında söyləyirəm, amma onu tanımaq istəmir problembundadı. Bügünkü gündə hansı bir insanı biz uğurunu görərik? Və e biz uğurları e görərkən, e məsəl üçün bizlərə aid öyr, amma o uğurları görərkən biz uğurlara qiymət vermirik. Biz onlara deyəndə ki, əşi şey o kimdir ki? Və ya bu nə mahnıdır, bu nə əsərdir? Mən adam görmüşəm ki, məsəl üçün bir musiqiçilər heyətində oturublar, musiqi səslənib. E musiqi səslənəndən sonra hamı fikirləşib deyiblər ki, nə gözəl mahnıdır, necə vəsar və, və ilahıdır. Və birdən bir sual veriləndə ki, bunun müəllifi kimdir, bəstəkarı kimdir? Cavabı eşidəndə bir də təbii ki, mən elə efir vaxtı gördüm ki, mənfi çalarlar ortaqə gəldi. İndi bilirsiniz, <laughs> bunu nəzərə alaraq, Dax, yəni biz də biz konkret olaraq də mahiyyəti olaraq, məsəl üçün musiqini qıya, qıraqda göyüb qıyaq şəxslərə biz tutmamalıyıq. Kim də onun müəllifi bizi maraqlandırmamalıdır. Bizi maraqlandırmalıdır əsər. Əgər bu gün əsər dəyərlidirsə, İstiramiz Milişli olsun, İstirtofiqulyev olsun, istə kim olursa olsun, o dəyərə biz, o əsərə biz qiymət verməliyik Doğrudur. və obyektiv olmalıdır. Bütün sizdən dedikləriniz əsasında Hı -hı. obyektivlik durur. Fəsiz deyir, varsasa bu dünyada, dünyada hər şey var. Hə, Novruz müəllim. Çəkməyə qayğıların, nə yazığı ki, oynamağa oyun var. Gəlin birini vəsiyə dinləyək.